Azərbaycan Milli Elmlər Akademiyası Rəisət Heyəti Aparatı Beynəlxalq Əlaqələr İdarəsinin təşkilatçılığı ilə Alman Akademik Mübadilə Xidmətinin proqramına dair təqdimat keçirilib. Tədbirdə Mübadilə Xidmətinin Bakı Məlumat Mərkəzinin rəhbəri Stefani Dufo çıxış edib. Bildirib ki, Alman Akademik Mübadilə Xidməti dünyada tələbə və alimlərin beynəlxalq mübadiləsini dəstəkləyən ən böyük təşkilatlardandır. 1925-ci ildən fəaliyyət göstərən təşkilatın əsas vəzifəsi tələbə, doktorant və elm adamları mübadiləsi vasitəsilə xarici ölkələrlə akademik münasibətləri qurmaqdan ibarətdir. Təqdimatda Alman Akademik Mübadilə Xidmətinin xarici ölkələrdəki büro və məlumat mərkəzlərindən ibarət şəbəkəsinin fəaliyyəti müzakirə olunub. Mübadilə xidmətinin bakalavriant, magistrant, doktorant və təcrübəli tədqiqatçılar üçün Almaniyanın ali təhsil müəssisələrində təqaüd və qrant proqramları çərçivəsində təhsil almaq, intensiv dil kursları keçmək və tədqiqatların aparılması üçün təklif olunan imkanları haqqında geniş məlumat verilib. Azərbaycan və İngilis dillərində keçirilən təqdimatda Azərbaycan Milli Elmlər Akademiyasının elmi müəssisələrindən və Alman Akademik Mübadilə Xidmətinin Bakı Məlumat Mərkəzindən nümayəndələr iştirak ediblər. Nərmin Abbaszadə, Ziya Xudiyev, Hüseyn Bayramov, Vaqif Abzadə, Elm TV.